ki ağlama. Canım, canım sevgilim, bağışla beni, seni tek koydum. Errahmanirrahim. İhtine surat elmişsin, selamun aleyhi ve sellem. Bismillahirrahmanirrahim. Kul huvallahu ahad. Ve lem yekul lehu kufran ahad. Bir daha var. Allah rahmet eylesin bütün ölenleri. Şahitler olsun. Amin. Ağla anacan söyle. Ağla anacan söyle. Lay lay şahidim lay lay. Tebriz, Tebriz hara gittin sen? Ey vay şahidim lay lay. Ey vay şahidim vay vay. Ölüm haberin alda, kardeş belim büküldü, arzular yarım kaldı, gelbeminden söküldü. Yaşlar yanağdan damla damla döküldü. İsmin cezi ezberdi, her yanı şehit Tebriz. Ey ağamın mehmanı, lay lay şehidim lay lay. Ey Ceytepe aslanı, lay lay şehidim lay lay. Sen ağamın mehmanı, lay lay şehidim lay lay. Sen Ceytepe aslanı, lay lay Tebrizim lay lay. Əziz Xəbər Ekspres nöqtəsi saytının daimi tamaşaçıları, biz az öncə söylədik ki, Cəlləbad rayonundayıq. Təbii ki, Cəlləbad rayonunun 4 şəhidi var. Biz istəyərdik ki, bu şəhidlərimizi sizlərə tanıdaq, təqdim edək və bir daha deyirik ki, vətəni yaşatmaq üçün, millətimizin və xalqımızın hər zaman toy bayram içində olması üçün onlar öz canlarından keçdilər. Onlar heç bir şeydən qorxmadı və bugünkü gündə bizləri qürurlu bir xalq kimi məhz sizlərə və bütün dünyaya göstərən şəhidlərimiz oldu. Allah rəhmət eləsin və şəhidlərimiz haqqında məlumatı və onların ürək döyüntülərini yalnız onların əzizləri, yaxınları, valideynləri də danışa bilər və bizimlə birlikdə bizim şəhidimiz İsayev Təbrizin valideyni var burada. İstərdim özünüzü təqdim edin. İsayev Səbala Qasımoğlu, İsayev Təbrizin atasıyam. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Qalanlarına can sağlığı versin, qazilərimizi Allah şəfa versin. Şəhidimiz Təbriz mənim oğlum, vətənpərvər oğlan olub. Dost tanış içində həmişə hörmətli olub. Həmişə vətən qüruru ilə yaşayıb. Həmişə deyib ki, ata, qoy bizdən sonra gələn nəsil azad yaşasın. Vətənimiz, necə deyim sənə, əmnamanlıq olsun vətənimizdə. Gələcək gənc nəsilimiz sülhdə yaşasın. Aprel qazisi olub. Bu ildə qisməti beləymiş. Xüsusi təyinatlı qüvvələrdə xidmət eləyib. Həməşə qabağcı olub, komandirinin dediyi ilə. 27-si də müharibəyə gedib, 26-sı. Oktyabrın 12-sində şəhid olub. Harada şəhid olub? Hadrut qəsəbəsinin azadlığı uğrunda. Azadlıq olub, Hadrut qəsəbəsi. Səslə balam ey ağla, bəs hanı şəhid Təbriz. Ey ağamın mehmanı, lay lay şəhidin lay lay. Ey Göytəpə aslanı, lay lay şəhidin lay lay. Ey ağamın mehmanı, lay lay Təbrizin lay lay. Ey Göytəpə aslanı,
Lay lay Tebrizim lay lay. Danışmazdı. Həmişə deyirdi ata, yaxşı olacaq. Vətən sağ olsun. Ali komandanımız sağ olsun. Həmişə komandirlərin tərifləyirdi. Deyirdi bizi bu cür cəsur yetişdiriblər. Yəni işinin haqqında danışmazdı çox. Sonuncu dəfə sizinlə danışanda sizdən istəyin nə oldu? Əvvaldeynləri ilə danışıb, evdə atası ilə yox, anası ilə, qardaşı ilə, yoldaşı ilə danışıb. Mən evdə olmamışam. Ayın 10-unda. Mənə qismət olmadı onun axırıncı danışığı. Belə, nə deyim? İstəyin bilmirsiniz. İstəyi həməşə deyirdi, uşaqlarım oxusun, ali təhsilli olsun, özüm oxumasam da. Yəni, arzusu bu idi. Ailəlidir? Ailəlidir, iki uşağı var, bir qızı, bir oğlu. Belə. Yəni, arzusu bu idi. Həməşə istəyirdi ki, uşaqları yaxşı böyüksün. Ali savadlı olsunlar. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Xoş gəlibsiniz. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Vətən sağ olsun. Mən İsayev Təbrizin qardaşıyam, böyük qardaşı. Təbrizin haqqında onu deyə bilərəm ki, Təbriz həqiqətən də qəhrəman bir oğul idi. Təbriz tamam başqa cür oğlan idi. Təbrizin haqqında bizə elə sözlər deyirlər ki, vallahi heç həqiqətən də, yəni bunun indi adını çəkməyəcəm, qrup komandiri, bölükdə olan uşaqlar bunun haqqında çox sözlər bizə dedilər. Eşitdik, biz sevindik. Yəni, fəxr eləməli oğuldu. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Bizim qardaşımız da onun içində. O tapşırığı onlar yəni, yerinə də yetirmişdilər. Hadrut. Hadrut qəsəbəsin tam azad elədilər bunlar. Sonra hətta mən internetdə yəni, elə şeyləri izləyirəm özüm də. Baxdım ki, bəs Hadrut qəsəbəsi nəyə qadir imiş, nəyə malik imiş. Onların hamısına mən baxdıqca çox sevindim ki, yəni mənim qardaşım gör nələr eləyib, nələri azad eləyib bu. Həqiqi çox sevindim. Bizim o bir qardaşımız da var, o da elə kəşfiyyatçıdır. O prosta yəni çəkiləcə icazə olmadığı üçün. Yəni hər bir xidmətdə də o da. Bəli, bəli. Onlar elə sağ sol, yəni döyüşdə başda demək olar ki, bir yerdə olublar. Qrupları ayrı olub, amma sağ solda istiqamət bir olub. O da onun haqqında çox danışdı. Yəni, nə cür olub, nə tər olub. Aynı onu danışdı o axırıncı dəfə. 12-si də şəhid oldu. Bu 12-si bizə dedilər ki, şəhid olub. Heç vaxt unudulmazdır bizlən keçən otaqlar. Ölüm xəbərin qardaş, qəlbimdə qoydu dağlar. Səndən sonra bağımızda soldu gün açan bağlar. Çünki sən idin abağım, bağbanı şəhid Təbriz. Ey ağamın mehmanı, lay lay şəhidim lay lay. Ey
göytə paslanı, lay lay şəhidim lay lay. Ey ağamın mehmanı, lay lay Təbrizim lay lay. Ey göytə paslanı. Bəli əziz tamaşaçılarımız, və sonda söyləyirik ki, igid ölər vətəni yaşatmaq üçün. Biz də, bizdən sonrakılar da sənə fəda olsun vətən.